Rusiyanın qərb qoşunlarının Kupyansk istiqamətində 1-ci Qvardiya tank ordusunun əsgərləri Ukrayna silahlı qüvvələrinin mövqeylərini ələ keçirərək bir nəfərə əsir götürüblər. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilir ki, Ukrayna silahlı qüvvələrinin yaraqlıları Kupyansk istiqamətində Rusiya ordusunun mövqeylərinə növbəti dəfə hücuma cəhd edib və şiddətli müqavimətlə üzləşiblər. Eyni zamanda canlı qüvvə və texnikanın hərəkəti kəşfiyyatçılar tərəfindən aşkar edilib. Artilleriya bölmələri Ukrayna hərbiçilərinə atəşə tutub. Daha sonra xüsusi əməliyyat qrupu hərəkətə keçib. Əməliyyat qrupuna havadan dron da dəstək verib və qrupun hərəkətinin izlənilməsində böyük rol oynayıb. Əsir götürülən şəxs Ukrayna silahlı qüvvələrinin baş leytenantıdır.